Rövşən Bəxtiyar oğlu Cavadov 19 oktyabr 1951-ci ildə Göyçay şəhərində anadan olmuşdur. 1968-1973-cü illərdə Azərbaycan Dövlət Tibb Universitetinin Pediatriya Fakültəsini bitirmişdir. 1974-cü ildə Bakıya təyinatını aldı. Həyat yoldaşı Zemfira xanım ilə birgə 23 yaşında ailə qurmuşdur. Birinci evladı Zalə 1973-cü ildə Ağdamda, ikinci evladı Laçın 1974-cü ildə Bakıda anadan olmuşdur. Rövşən Cavadov Semaş qadına xəstəxananın təcili yardım şöbəsində çalışıb. Respublika Həmkarlar Şurasının ticarət üzrə həkim ekspert vəzifəsində bir neçə ay işləyib. Daxili İşlər Nazirliyi xəstəxanasında həkim işləyib. Rostov şəhərinin SSRİ Daxili İşlər Nazirliyi Akademiyasına daxil olub, hüquq fakültəsinə 5 il təhsil alıb, 1980-ci ildə bitirib. ildə Azərbaycanda ilk karate məktəbi açaraq fəaliyyət göstərməyə başlayıb. 1982-ci ildə Gəncə şəhərində sahə müvəkkili təyin olunub. Qarabağ döyüşlərində fəal iştirak edib. 1992-ci il fevral, 1995-ci il 17 mart AMUN xüsusi təyinatlı polis dəstəsinə rəhbərlik edib. 17 iyun 1993, 3 iyun 1993-cü ilə dək tarixdə Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi vəzifəsini icra edib. Rüşad Xorun köşkü heç bir kəsə bilməz. Nə qədər ki, o polis nəfəri maaşıyla dolanamıyor. Amma strateji əhəmiyyəti olan hər hansı bir şeydən rüşvət almaq vətənə xəyanətdir. O adam bir dənə cəzası var, ölür. Fevral 1993-cü ildən 15 mart 1995-ci ilədək Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi müavini işləyib. Hudu Məmmədov adına Xeyriyyə Cəmiyyətinin təsisçisi olub. Təzadlar qazetinin redaktoru, Karate Federasiyasının prezidenti, 10-cu dam və qara kəmər ustası, Azərbaycan Demokratik Gənclər Birliyinin sədri olub. ...1993-cü ildə dövlət səviyyəsində Qarabağda ciddi hərbi əməliyyatlar zamanı Əfqanistandan təcrübəli zabit və Əfqan döyüşçüləri gətizdirmişdir. Heç mən icazə verəmərəm, ya buna imkan verəmərəm ki, məni ləkələsin, məni bətən xainimə damğası qoysun. Burada oltıran uşaqların hamısı, hamısı 100 dəfə ölüm gör. Çoxu yaralıdır. Bunlar ona görə riskə gedirlər ki, indi bunların üstə vətən xainimə damğası qoysun. Bunun Allah götürən nə mən? Şəhid ailələrin xeyriyyəçisi, idmançılar və mədəniyyət xadimlərinin sponsoru olub, rus və ingilis dillərini bilib. 1995-ci il 17 martda suiqəst nəticəsində qanaxmadan vəfat edib. Çox çətin, rövşənsiz günlərim. Bu ancaq mənim ürəyimdə sirr olaraq qalacaq, bəlkə haçan da bir xatirəyə çevriləcək. Yaman gündən
Ayşənin ən böyük arzusu o idi ki, Qarabağ torpaqlarını alsın. Laçın Rövşən oğlu Cavadov 1974-cü ildə Bakı şəhərində anadan olub. 1998-ci ildə Amerika Birləşmiş Ştatlarının Boston şəhərinin Harvard Universitetində siyasi elmlər və hüquq fakültəsinin məzunu olub. Amerika Birləşmiş Ştatlarının Dəniz Piyada Qoşunlar Akademiyasına qəbul olub. Amerika Birleşmiş Ştatlarında keçirilən Çin-Çin-Su Çempionatı üzrə yarışmanın qalibi olub və Azərbaycanın bayrağını qaldırıb. Atası Rövşən Cavadovun sağlığında sözü təyinatlı polis dəstəsinin tərkibində Qarabağ döyüşlərində fəal iştirak edib. 2003-cü ildə Moskvada ailə həyatı qurub. Bir evladı var. 2003-cü ilin dekabr ayında suiqəst nəticəsində Moskva şəhərində vəfat edib.